Salam dostlar. Bəzən gözümüzə olmazın şeylər görünür. Biz bunu görürük, ancaq sübut edə bilmirik. Bəziləri psixoloji problemlərlə əlaqələndirib şizofreniya, qarabasma və s. adlandırırlar. Dəhşətli tərəfi isə bu paranormal hadisələr bəzən kameraya da düşür, amma heç bir elmi açıqlaması olmur. Bəs paranormal nədir? Paranormal termini normal olmayan mənasını verib, fizikimyəvi qaydalarla izah edilə bilməyən hadisələri və bu hadisələrlə əlaqəli olan ekstrasens qabiliyyətləri ifadə etmək üzrə parapsixologiyada istifadə edilən bir termindir. Bu videoda sizlərə sirli hələ də açıqlanmayan 10 hadisə barədə məlumat verəcəm. Hazırsınızsa başlayaq. 10. Palm Springs Oteli, Kanada. Kanadanın ən böyük otellərindən biri olan bu otel ruhlu otel kimi tanınır. Hekayəsi olduqca qorxulu olsa da məşhur istirahət mərkəzi kimi xidmət edir. Bu oteli qorxulu edən bir neçə hadisə baş vermişdir. Bunlardan birincisi ölən gəlinlə bağlıdır. Belə ki, hər gün təşkil edilən rəqs gecəsində rəqs edərkən gəlinliyi yanan gəlinin alovdan qaçarkən pilləkanlardan yıxılaraq boynu sınır və o yerindəcə ölür. Həmin gündən sonra rəqs zalında hər dəfə rəqsdən sonra yüngül yanıq qoxusunun gəldiyi qeydə alınır. Bundan başqa bir çox müştəri pilləkənlərdə ağ tünd ləkənin olduğunu rəsmi orqanlara bildiriblər. Oteldə həmçinin ruhlu otaq var. Otelin digər hekayəsi 873 nömrəli otaqda qalan bir ailənin qətlindən bəhs edir. Qətldən sonra otağın qapısı kərpiclə bağlandı və bir daha heç kim içəri girmədi. Ailənin ruhunu 873 nömrəli otağın yerləşdiyi dəhlizdə görmək olar. Ona görə də ümumiyyətlə heç kim o mərtəbəyə üstünlük vermir. 9. Qızın fəryadı eşidilən tunel. Niagara şəlaləsi yaxınlığındakı bu tunelin yaxınlığında bir ferma evi var idi və bir gecə bu evdə yanğın baş verdi və yanğından qaçan qız paltarları yanıb bu tunelə doğru qaçmağa başladı. Paltarlarını çıxarmaq istəyən qız tunelin ortasına yıxılıb və orada ölüb. Rəvayətə görə gecə vaxtı tunelin girişinə gedib kibrit yandıran insanlar alovun dərhal söndüyünü, tunelin içindən qız fəryadı gəldiyini deyirlər. Bu tunelə gedən və bunu edən bir çox insan eyni şeyi yaşadıqlarını söylədi. 8. Belmis qəsəbəsi, İspaniya. 1971-ci ildə başlayan bu müəmmalı hadisə Maria və Juan cütlüyünün yaşadığı evin mətbəxinin döşəməsində ləkə görməsi ilə başlayır. Ertəsi gün gələndə görürlər ki, ləkə üz şəklini alıb və Maria ləkəni silmək istəsə də bacarmır. Sonra döşəməni sındırıb üstünə təzə beton tökürlər. Bir həftə sonra bu betonda da yenə eyni üz görünür. Bu vəziyyətdən dəhşətə gələn ailə yenidən beton sındırmaq qərarına gəlsə də beton götürülərək səlahiyyətlilər tərəfindən ekspertiza üçün aparılıb və eyni zamanda evdə araşdırma başlayır. Araşdırmalardan sonra məlum olur ki, evin altında 1200-cü illərə aid başsız skelet yığınları var. Üzlərin sirrini isə həll etmək olmur və evin müxtəlif yerlərində müxtəlif simalar peyda olur. Divardakı üzlər günü-gündən aydınlaşır, üz ifadələri dəyişirdi. Bu üzlərin ifadələrinin də tamaşaçıya görə dəyişdiyi düşünülür. Bəziləri gülümsəyir, bəziləri isə əsəbi görünür. Tədqiqatçıların biri evdə araşdırma apararkən birinin boynuna 4 fərqli vaxt toxunduğunu və geri qaydında silüet gördüyünü bildirib. Amma illər sonra məlum oldu ki, bu divardakı üzlər hamısı evin oğlu Diego'nun boya və turşu ilə çəkdiyi üzlərdir. Lakin uzun müddət turist toplamaq baxımından heç kimə həqiqəti deməyiblər. Ancaq evin altındakı skeletlərin və ruhların sirri hələ də açılmayıb. 7. Point Hicks dəniz mayakı, Avstraliya. Mayakın gözətçisi Robert Grace Christopherson bir gecə qəflətən yoxa çıxır və uzun axtarışlara baxmayaraq onu tapmaq mümkün olmur. 1-2 ildən sonra yeni mayak gözətçisi gecələr mayakda tək olduğuna əmin olsa da pilləkənlərdən gələn ayaq səslərini eşidir. Sonra mayak ətrafında gəzməyə başlayanda qapının tutacaqlarının sındırıldığını görür. O vaxtdan bəri Christopherson müntəzəm olaraq mayakda olur. Ziyarətçilərin bəziləri ayaq səslərini eşidir və hələ də qapının tutacaqlarını sındırırlar. Sir hələ də açılmayıb. 6. Chianoe, mənzil 81, Çin. Əvvəlcə dilçilik məktəbi kimi tikilən Chianoe daha sonra kilsəyə çevrildi və onun son sahibi 1949-cu ildə Çin Milli Partiyasının rəsmisi idi. Binanın ilk sahibi məlum deyil, lakin sonuncu sahibi olan partiya rəsmisinin səhv addımı binanı da daha dəhşətli edib. O xanımından ayrılmaq məqsədi ilə xanımını bu evdə tək qoyduqdan sonra Tayvana qaçıb və bir müddət sonra qadın kədərindən özünü evdə asıb. Bu hadisədən sonra binadan müxtəlif səslər və qışqırıqlar eşidən 3 inşaat işçisi baxmaq üçün içəri girsə də bir daha çölə çıxa bilməyib. Qonşuluqda hamı deyir ki, bu ruh indi evi təqib edir.
Bundan əlavə olaraq məlumdur ki, o 3 inşaatçıdan başqa bura bir neçə evsiz də gecələmək üçün girib və onları bir daha görən olmayıb. 5. Vulpit qəsəbəsi, İngiltərə. Şəhər 2 yaşıl dərli uşaqla tanınır və hekayə təxminən 900 il əvvələ gedib çıxır. Görünüşünə görə şəhərlilərdən xeyli fərqlənən bu iki uşaq qəfildən qəsəbədə peyda olublar. Hər ikisi fərqli dildə danışır və yalnız çiğ lobya yeyirlər. Vaxt keçdikcə oğlan xəstələndi və öldü və qız tək qaldı və şəhər əhalisi zamanla ona ingilis dilini öyrətdi və hardan gəldiklərini soruşdu. Qızın cavabı kifayət qədər maraqlı oldu. Günəşin çıxmadığı alaturanlıq yer, Martin torpağından gəldiklərini söylədi. Lakin Vulpitdə necə çatdığını xatırlaya bilmir, yalnız atasının heyvanlarını sonuncu dəfə bəslədiyini xatırlayır. Bütün araşdırmalara baxmayaraq, bu yaşıl rəngli uşaqların mənşəyi həll edilməyib. Yalnız bir neçə fikir irəli sürülüb, lakin heç biri sübuta yetirilməyib. Bunlardan ən əhəmiyyətlisi bölgədəki arsen yataqlarının zəhərlənmələrə səbəb olmasıdır. Çünki zəhərlənmənin ən çox görülən əlamətləri zehni tarazlığın itirilməsi və dəri rənginin yaşıllaşması idi. 4. Coronado Oteli, Amerika Birləşmiş Ştatları. 1982-ci ildə qara geyinmiş qadın otelə gəlir, qeydiyyatdan keçir və ərini gözlədiyini deyir. Uzun müddət həyat yoldaşını gözləyən bu qadın pilləkənlərdə ölü tapılır. Bu ölümdən sonra qadının gözlədiyi kişi heç vaxt otelə gəlmir. Qadının ölümündən sonra otel işçiləri və otelə gələn qonaqlar qara paltarlı, solğun qadının pilləkənlərlə qalxdığını bildiriblər. Bu hekayəyə görə oteldə qalan yazıçılar da oxşar qorxulu və izah olunmayan hallarla qarşılaşıb və bir qadının yuxarı qalxdığını görüblər. 3. İtlərin intiharı. İşarəni ilk başdan anlaya bilməyəcəksiniz. Gəlin dərhal aydınlaşdıraq. Şotlandiyanın West Dunbartonshire bölgəsindəki Milton yaxınlığında yerləşən bu körpü itlərin intiharı ilə məşhur olan bir yerdir. Buradan keçən hər bir it müəmmalı şəkildə körpüdən tullanaraq intihar edir. Daha doğrusu tullanmayıb ölən itlərin yenidən çıxıb intihar etdiyi müşahidə olunub. Bu intiharların səbəbinin Overton qalasındakı şər ruhlarının lənəti olduğu düşünülür. İlk dəfə 1950-ci illərdə görülən bu intiharların səbəbi hələ də açıqlanmayıb. 2. Cəzirət Əl-Hamra qəsəbəsi. Əsası 14-cü əsrdə qoyulan şəhər 1968-ci ildə qəflətən tərk edilib. Hazırda qəsəbədə 13 məscid və 300-dən çox ev var. Şəhər sakinlərinin niyə getdiyi barədə dəqiq məlumat olmasa da, ən çox qəbul ediləni onların ruhları tərəfindən qovulduqlarıdır. Qəsəbəni ziyarət edən insanların evlərin içindən inilti səsləri eşitdiyi, qəsəbədə yaşayan cinlərin də heyvan qiyafəsinə girərək birdən-birə peyda olduğu, sonra isə yoxa çıxdığı qeyd edilir. Qəsəbədəki bu qəribə səslərlə yanaşı, gedənlərin gördükləri qorxulu görüntülərin də sirri hələ də açılmayıb. 1. Waverly Hills xəstəxanası, Amerika. 1910-cu ildə istifadəyə verilən xəstəxanada vərəm xəstələri müalicə olunurdu. O illərdə xəstəlik geniş vüsət almışdı və cəmi 400 nəfərlik çarpayılıq yeri olan bu xəstəxana tutumundan 3-4 dəfə artıq xidmət göstərməyə çalışırdı. Bu qədər xəstəyə diqqətlə baxıla bilməyən də xəstəliklərin dünyasını dəyişənlərin sayı sürətlə artar, vərəmin müalicəsi artıq qeyri-insani üsullarla aparılırdı. Vərəmdən xəstəxanada 63 min insanın öldüyü təxmin edilir. Xəstəliyin müalicəsi tapıldıqdan sonra xəstəxana 1 il müddətinə bağlanıb və sonra ruhi xəstəxana kimi fəaliyyətə başlayıb. Xəstəxana işçiləri ruhi xəstələrə işgəncə verib, işgəncə zamanı dünyasını dəyişən xəstələrin cəsədləri xəstəxananın daxilində bədən tuneli deyilən yerə aparılıb. Xəstəxanada daha bir qalmaqal 502-ci otaqda intihar edən 2 tibb bacısıdır. Bütün bu hadisələrdən sonra xəstəxanada, xüsusilə 502 nömrəli otaqda və bədən tunelində bir çox paranormal hadisələrlə qarşılaşıblar. Otaqlara gələn qonaqlar qəfil qışqırıq və iniltilərdən başqa onlara kimsə toxunduğunu da deyirlər. Ehtimal olunur ki, vərəmdən dünyasını dəyişən insanların, sonra isə ruhi xəstələrin və tibb bacılarının ruhları hələ də xəstəxanada gəzir. Bəs siz bu cür hadisələrlə qarşılaşmısınızmı? Fikirlərinizi gözləyirəm. Yeni videolarda görüşənədək.